Rusya xüsusi nümayəndəsini Bakıya göndərib. Azərbaycanla düşmən mövqeylə dayanan Əjetliyin Əli Həsənovla nə əlaqəsi var? Bu yaxınlarda Sputnik agentliyinin, bilirsiniz, Sputnik agentliyi Margarita Simonyanındır və Rusiyada fəaliyyət göstərir. Dünyanın bir çox yerlərində iki e, Rusiya-Ukrayna savaşı başlayandan sonra Sputniki ləğv eliblər, e, blok eliblər və bu e, kampaniya, bu xəbər agentliyi e, yanlış və tərəfli informasiyalar yaydığına görə. Keçmiş SSR dövlətlərində də respublikalarında da bu blok olub. Pribaltikada blok olub, deyir, da blok olub. Bir Ermənistanda işləyir, bir Azərbaycanda, Gürcüstanda da blok olub. Ermənistanı başa düşdük, Sputnik Ermənilərindir və Azərbaycanda və bunu Azərbaycana gətirən Əli Həsənovdur, prezidentin keçmiş, ictimai, siyasi məsələlər üzrə şöbənin rəisi və prezidentin keçmiş köməkçisi. Bu yaxınlarda Sputnik agentliyinin Azərbaycan nümayəndəliyinin, nümayəndəliyinin rəhbərliyində kadrdəyişiklik baş verib. Sputnik, Sputnik rəhbərliyinin qərarına əsasən, bundan öncə agentliyin Bakı bürosuna başçılıq edən Əziz Əliyevin yerinə Rusiya xüsusi xidmət orqanlarının nümayəndəsi Vitali Denisov gətirildi. Əzzəliyev kimdir? Başa düşmədim. Yoxsa bu Əzzəliyev e, Zahid Orucun Sosial Tədqiqatlar İnstitutunda olan Əziz Əliyevdir. Odursa bu işin rəngi bir xeyli dəyişir. Hər halda məlumat maraqlı məlumatdır. Haqqın azın əldə etdiyi məlumata görə Rusiya xüsusi xidmət orqanlarının palkovniki Vitali Denisovun jurnalist qayda heç bir əlaqəsi yoxdur. Onun daha öncə Cənubi Osetiyada Rusiyanın strateji tapşırıqlarını icra etdiyi bildirilir. Deməli, <coughs> Denisov agentliyin rəhbəri olduğu ilk gündən Ermənistan və Qarabağdakı vəziyyətlə bağlı tənqidi materialların dərz olunmasına qadağan etməklə Azərbaycanlı jurnalistlərin yararsızlıq imkanlarını məhdudlaşdırıb. Məlumatlara görə Denisov prioritet mövzular üzrə redaksiyanın gələcək fəaliyyəti ilə bağlı jurnalistlərə Susi tapşırıqlar da verib. Belə ki, ölkələrdə baş verən problemli mövzuları işıqlandırmaqı, sosial narazılıqları qabartmağı, əhalinin xərclərinin artmasını, hökumətin iqtisadi siyasət problemləri həll edə bilməməsi kimi mövzuları önə çıxartmağı tapşırılıb. Təhribata gəlib ki, Denisov. Eh, Denisov, təhribata gəlib ki, bu ölkəyə. Təbii ki, bizim sosial problemlərimiz də var, çox ciddi problemlərimiz də var. Bunu bəzən qabartmaq da lazımdır və hökumətin başına da bu məsələləri tang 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 tezis -tez dəyişmək lazımdır kökmət istəsin. Amma bunu Denisov eləyincə, Margarita Simonyanın kanalında eliyincə, Azərbaycanda eliyincə və Qarabağ məsələsini, Ermənistanı və Qarabağ məsələsini qabartmağı və tənqid etməyi Ermənistanı qadağan etməklə eləyirsə bu düşmən təxribatıdır. Denisov da düşməndir. Davam edirəm. Denisovun müəyyən etdiyi bu konsepsiya Sportnikin Qazaxıstanda Nursultan Nazarbayevə dəvirməyə xidmət edən redaksiya siyasətini xatırladır. Təbii, mən bunu oxumamışdım, dedim zəte. <coughs> Sayt yazır ki, Sportnikin Azərbaycanda fəaliyyətinə gəlincə burada prezidentin keçmiş hökuməci Ələsanov müstəsna xidmətlərini göstərmək lazımdır. Həmin vaxt Ələsanov Rusya hökumətinin və xüsusi xidmət orqanlarının tanınmış nümayəndələri ilə görüşərək Margarita Simonyanın yaxın dostu, Erməni millətinin nümayəndəsi Əziz Əliyev redaksiyanın rəhbərliyinə yerləşdiriliblər. Allah Allah. Bu adam deyilmiş. Yəni Əziz Əliyev Zahid Orucun tədqiqat institutundakı Cavanov olan deyilmiş. Düzəldirəm. Deməli, ə, amma Ermənidir Əziz Əliyev. Maraqlıdır. Bu redaksiya bir çox hallarda ermənlərə xidmət göstərərək Əliyev hakimiyyətinə qarşı çıxışlar ediblər. Hazırda Rusiya Sevodnya Sputnik kimi agentliklər xarici kəşfiyyat orqanlarının əlində kifayət qədər təhlükəli silaha çevriliblər deyə haqqını az qeyd edib. Deyidilər ki, Sputnik <coughs> agentliyinin Azərbaycandakı fəaliyyəti ölkənin maraqlarını düşünən hər kəsi narahat edir. Deputat Vahid Əhmədov da Rusiyanın Sport Liga agentliyinin Azərbaycandaki fəaliyyətinin dayandırılmasının zəruri olduğunu bildirib. Ukraynada baş verənlərdən və Margarita Simonyanın bir müddət öncə Moskvada Azərbaycan ali rəhbərliyinə qarşı açıq tərbiyəsizlik sərgiləməsindən sonra onun rəhbərlik etdiyi agentliyin kitabının bağlanmaması bir yana, fəaliyyətinə yeni nəfəs verilməsinə artıq tapa bilmirəm bunun. Vahid <coughs> Əhmədov deyib və Vahid müəllim davam eləyir. Pis o informasiyanı da Xural TV-nin eee kanalında yerləşdirmiş izləyici tamaşaçılar, təməşirilər, diqqətli tamaşaçılarımız dərhal dünənki informasiyaların çərçivəsində Vahid Əhmədovun o informasiyasını da tapa bilər. Vaxtilə bu agentliyin əməkdaşı mənə müraciət edib və soruşma istəyəndə sərt şəkildə bildirmişdim ki, missiya sona dəkbərlə olmayan və Margareta Simonyanın kimi bir Azərbaycan düşməninin rəhbəri olduğu agentliyə mən heç bir zaman danışmaram. Zaman mənim haqlı olduğumu göstərdiyini hesab edirəm ki, belə bir təxribatçı adamı rəhbərlik etdiyi media resursunu hamı ignoar etməlidir. Üstəlik Ukraynıda baş verənlər, Margareta Simonyanın bu məsələlərdə tutduğu faşist mövqe, bu azmış kimi Moskvada səfərdə olan prezident İlham Əliyevə və birinci xanım Mehrəbən Əliyevaya qarşı açıq hörmətsizlik Hətta deyirdim ki, tərbiyəsizliyi etməsindən sonra gözləmək olarardı ki, belə bir təxribatçı agentlik gəldiyi yerə qədər qovulacaq. Amma biz bunun əksini görürük. Millət vəkili Vahid Əhmədov vurulub. Vahid Əhmədovun sözlərinə görə, əvvəllər ölkənin media siyasətinə rəhbərlik edənlərin qatı Moskva aparatı olduqları kimsəyə sir deyildi və onlar bu cür işləri can başla görürdülər. Deməli Margarita Simonyanın qəbul edilməsə hərəkətləri ortadadır və Azərbaycanda hamının nifrət etdiyi bir adama rəhbərlik oldu, Ajet deyə yer olmamaldır. Bunu da Vahid Əhmədov deyir. Deməli, Sputnik Margarita Simonyandır. <coughs> Burdakı işçisi Əziz Əliyev Ermən olup. Onun yerinə təzə bir Denisov gəlir. Və bu gün Sputnik Əli Həsənovun sahibi olduğu Pinarqaf məcbəhət mərkəzinin 1 mərtəbəsini tutur. Yəni 1 mərtəbə ona ayrılıb və bu Ələsanov onun vaxtında gəlib, Ələsanov vaxtında açılıb. Yəni görünür ki, 5-ci kolonun Ermənlilərlə də əlaqəsi var, təbii ki var. Bu görünür ki, onlar hansı məqsədlə Sputniki burada yerləşdiribl. Ələsanov uzaqda deyil, Ələsanovdan bunun hesabı soruşulmalıdır. Ələsanovun so va bunu verməlidir. Azərbaycanla qarşı nə olubsa, Azərbaycan mediasının nə qədər işıq adamı varsa, onun söndürülməsində Ələsenovun qara kölgələrinin rolu var. İndi Sputnik bu ölkədə, niyə Sputniki bu ölkədə saxlayırlar? Mən onu anlamıram. Düşmənin kanalıdır, təxribat etdiyi ortadadır, təxribatçı bir kanaldır. Nə ehtiyac var ki, e, Sputnik Azərbaycanda qalsın? Nə yə eşyas var. Bir Ermənistan da var, bir də burada. Biz bunu 2 həftədir, 3 həftədir burada Rauf Arifovunla da Yeni Məsarət Media qrupunun rəhbəri ilə də müzakirə elədik. O da dedi. Elnur Fətullayev deyir, yazır. Vahid Əhmədov deyir, yazır. Yəni bu adamın bu qurumun düşmən ocağı və şər ocağı bilindi ortadadır. Bircə şeylə üst üstə gəlirlər. Əli Həsənovun, Əli Həsənov da şairdir. Elejanov bütün ömrünü şərə həsr etmişdi. Bu şər və nifrət kin ocağını bağarmaq lazımdır.